Axşamınız xeyirli olsun, əziz tamaşaçılar. Diqqət efir efirdədir. Yaxın bir saat ərzində maraqlı və önəmli mövzulara daha geniş nəzər salmaq imkanımız olacaq. Odur ki, yaxın əyləşim başlayır. Bu həftə Azərbaycan növbəti dəfə öz mövqeyini açıq formada ortaya qoydu. Prezident İlham Əliyev Litvə prezidenti ilə görüşdə bildirdi ki, Azərbaycan Ermənistanla düşmənçilik səhifəsini çevirmək istəyir. Təbii ki, bu uzun çəkən bir prosesdir. Bəs qarşı tərəf buna hazırdır mı? Son vaxt Ermənistan qeyri-konstruktiv yanaşmalar sərgiləyir. Bunda nəticəsidir ki, münasibətlərin normallaşması prosesi uzanır. Sərhəd komissiyalarının görüşü neçənci dəfədir ki, alınmır. İrəvan yenidən gah nala, gah da mıxa vurmağa başlayıb. Paşinyan hakimiyyəti konkret mövqe ortaya qoya bilmir. Təbii ki, Azərbaycan hər iki varianta hazırdır. Biz sülhü Ermənistanla müharibədən çəkindiyimiz üçün istəmirik. Ona görə istəyirik ki, hamı üçün ən yaxşı variantdır. Amma qarşı tərəf bunu anlamaq istəmir. Axı, bunlar kimə və ya kimlərə güvənirlər? Jurnalist Tehran Orucoğlu da dünya siyasətçiləri ilə birgə bu məqamlara nəzər salıb Ermənistanın məqsədləri növbəti araşdırmada. Ermənistan indiyə qədər Cənubi Qafqazda üçtərəfli qarşılıqlı fəaliyyət formatının ilkin olaraq başlanmasına həvəs göstərmir. Düşünürəm ki, imkanlar əldən verilməli deyil. Çünki indi Cənubi Qafqaz üçün sülhə, təhlükəsizlik və sabitliyə sadiqlik nümayiş etdirməyin vaxtıdır. Post-münaqişə vəziyyətinə gəldikdə, bizdə müəyyən optimistlik var. O faktda əsaslanaraq ki, Ermənistan rəsmi olaraq sülh müqaviləsi ilə bağlı Azərbaycan tərəfindən irəli sürülən 5 əsas prinsipi qəbul etmişdir. Ölkə başçısı geridə qoyduğumuz həftə Litva prezidenti ilə görüşlərindən sonra mətbuata bəyanatında səsləndirdiyi bu fikirlər əslində elə Ermənistana xəbərdarlıq idi. Lakin post-müharibə dövründə sülhə doğru addımların atılması yerinə Ermənistan sərhəddə təxribatlara əl atır. Kəlbəcər istiqamətində mövqelərimizə atəş açılır. Təbii ki, Müzəffər Azərbaycan ordusu bütün təxribatlara hazırdır və Ermənistan ordusunu geri 30 durmağı yaxşı bilir. Lakin düşündürən məqam rəsmi İrəvanın bu mövqeyini nəyə hesablamasıdır? Ola bilsin ki, Paşinyan ordu üzərində tam hakimiyyətini qura bilmikdir. Hələ də ordu içərisində revanşistləri dəstəkləyən zabitlər və əskərlər var və yaxud da ora təsir edə biləcək revanşistlərin bir alətləri var əllərində. Məhz Paşinyan hər dəfə səfər etdikdə bu cür təxribatlarımız şahid olur. Təxribatlarda məqsəd sülh gündəliyinə götürülən yolun nəyin bahasına olursa olsun yubadılmasıdır. Çünki Paşinyan artıq revanşist qruplaşmalarla üz-üzədir və hakimiyyətini itirmək təhlükəsi astanasındadır. Digər tərəfdən Rusiya və Avropa İttifaqı arasında manevr imkanlarını tükədib. Düşünürəm ki, Ermənistan hakimiyyəti özü də proseslərin sülh danışıqları ilə deyil, Azərbaycan ordusunun məcbur etmə əməliyyatları vasitəsilə həllini tapmasının tərəfindədir. Bugün maraq doğuran sual isə sərhəd təxribatlarının kim tərəfindən törədilməsidir? Yəni atəşkəsin pozulmasında dırnaq arası qəhrəman Paşinyandır yoxsa revanşistlər? Bu toqquşmaların təşəbbüskarlarının kim olduğunu söyləmək olduqca çətindir. Çünki təcrübənin göstərdiyi kimi tərəflər ümumiyyətlə bu barədə mübahisə etmirlər. Ümumi nəticə təxribatların sülh müqaviləsinin bağlanmasına mani olub-olmaması deyil, məncə bunun tam əksidir. Düşünürəm ki, bu cür hadisələrin yaranmasına səbəb sülh müqaviləsinin olmamasıdır. Bu təxribatlarda müəyyən suallar ortaya çıxır. Necə olur ki, ordu hökumətin tam nəzarəti altında deyil? Təxribatları törədənlərin üzə çıxarılması üçün niyə görə heç bir araşdırma aparılmır? Ən azı bu, Paşinyanın zəif və daxili problemlərin ötəsindən gələ bilməyəcəyini göstərir. Ümumi nəticə isə eynidir. Sülh müqaviləsi, kommunikasiyaların açılması, sərhədin demarkasiya və delimitasiyası prosesi gecikir. Bu gecikmələr isə Azərbaycanın yox, Ermənistanın zərərinədir. Sərhəddə təxribatların baş verməsi, atəşkəsin pozulması, sülh müqaviləsinin imzalanması üçün əsas maneələrdir. Sülh sazişi üçün təkanlar olmalıdır, qarşılıqlı anlaşma olmalıdır. Lakin proses hər zaman belə getmir. Bu günkü vəziyyətdə delimitasiya, demarkasiya, eyni zamanda Zəngəzur dəhlizin açılması və digər məsələlər öz həllini tapması təbii ki, təkrarən yəni Ali Baş Komandan da hər zaman vurulur ki, dəmir yumruq öz qüvvəsini itirmir, dəmir yumruq hər zaman yerindədir və artıq hesab edirəm ki, zaman məhz zamandır ki, bu müqavilə imzalansın və bu münasibətlər
bərpa olsun. Beynəlxalq tədbirlərdə iştirakı zamanı sülh müqaviləsi ilə bağlı vədlər verən Paşinyan ölkəsinə qayıtdığı zaman attığı imzaların reallaşmasında acizlik çəkir desək yanılmarıq. Bunu deməyə əsas verən isə post-müharibə dövründə imzalanan ona yaxın rəsmi sənədin icrasının Ermənistan tərəfindən həyata keçirilməməsidir. İki tərəfli imzalanmış bəyanatın hüquqlarına birbaşa olaraq ziddir. Hazırki durumda Azərbaycan tərəfi sülh müqaviləsinin imzalanması üçün ilkin addımı atmışdır. 5 təkliflə artıq təqdim etmişdir qarşı tərəfə və qarşı tərəf də ilkin mərhələdə müsbət münasibət bildirmişdir. Lakin bugünkü vəziyyət onu göstərir ki, artıq orada revanşist fikirli qruplaşmalar, bloklar xalqın fikrini yayındırmağa çalışır. Artıq onlar deyirlər ki, bizim üçün bu ərazi məsələsi deyil, hüquq məsələsidir. Əgər belədirsə, hüquq məsələləri Azərbaycan Konstitusiyası çərçivəsində həll oluna bilər. Sadəcə burada bizim mövqeyimiz ondan ibarət ki, biz əvvəl iki ölkə arası sülh sazişi imzalamalıyıq. Orada bütün məsələlər tənzimləməlidir. Ermənilər açıq şəkildə, rəsmi, hüquqi mənada etiraf etmədilər, qəbul etmədilər ki, Azərbaycanın bunlar ərazi bütövlüyünü tanımırlar. Rəsmi İrəvanın verdiyi sözlərin üzərində dura bilməməsinin səbəblərini Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid Şəfiyev Paşinyan hakimiyyətinə olan təzyiqlərlə əlaqələndirir. Bu təzyiqlər həm revanşistlərdən, həm də erməni diasporundan gəlir. Sülh prosesdə biz görürük ki, ardıcıl mövqe yoxdur. Burada iki səbəb mən görürəm. Birincisi daxili səbəb, bu açıqlamalardan sonra ermənilər dedilər, biz Azərbaycanın təklifini qəbul edirik, bu 5 bənddən ibarət. Daxildə o revanşist qüvvələr, keçmiş hökumət nümayəndələri, bunlar öz hərəkətində başlayıblar. İkinci mən bilən təzyiq gəlir kənarda. Ən əsas odur ki, prosesin bu gün cərəyan etməsi Ermənistana qarşı olan ehtimadı bizim tərəfimizdən azaldı. Çünki biz onlara ehtimad göstəririk. Ancaq təəssür olsun ki, Ermənistan iqtidarı verdiyi sözləri tuta bilmir. Hətta Xarici İşlər Nazirləri səviyyəsində dəfələrlə telefon görüşü olsa da, canlı görüş də olsa da, görünən odur ki, Ermənistan iqtidarı bu prosesi tam olaraq reallaşdırmaq istəmir və yaxud da onlara mane olan nəsə var. Azərbaycan isə kifayət qədər təmkin nümayiş etdirib. Bu məqamda hərəkətə keçməli olan isə təminat rolunu oynayan Rusiya və Avropa İttifaqıdır. İmzalarına hörmətlə yanaşan ölkələr və təşkilatlar rəsmi İrəvana təzyiq mexanizmlərini işə salmalıdır. Azərbaycan indiyədək cavab verməkdə müdrikcə təmkin nümayiş etdirib. Əgər Azərbaycan da münaqişənin gərginləşməsində iştirak etsəydi, Azərbaycanın da sülh istəmədiyi anlamına gələrdi. Eyni zamanda Azərbaycan sərhədlərin yaxşı mühafizəsini təmin edib. Ən əsası, lazım gələrsə Avropa İttifaqının köməyi ilə Ermənistan hökumətinə öz işini görməsi üçün vahid siyasi təzyiqi gücləndirmək olar. Cənubi Qafqaz hazırda Avropa İttifaqı üçün strateji əhəmiyyət kəsb edən məkandır. Bu məkan üzərindən karbohidrogen ehtiyatlarının nəqli həyata keçirilir və enerji daşıyıcılarına olan maksimum tələbat bu regionda sülhün və təhlükəsliyin qorunmasını Ermənistanın öhdəliklərindən yayınması, sərhəddə təxribatlara əl atması və qeyri-konstruktiv mövqe ortaya qoyaraq normallaşma prosesini ləngitməsi bir sualı ortaya çıxarır. Onlar növbəti dəfə dəmir yumruğu hiss etmək istəyirlər. Əgər istəyirlərsə, Azərbaycan ordusu sülhə məcbur etmə əməliyyatını necə lazımdırsa icra etməyə hər an hazırdır. Buraxılışınız davam edir, əzizləyicilər. Son zamanlar bizdə qadınların işləməsinə münasibət xeyli dəyişib. Ən yüksək vəzifələr tutan və bunun öhdəsindən uğurla gələn xanımlarımız var. Ölkənin birinci vitse-prezidenti, parlament sədri kimi önəmli postları məhz qadınlar tutur. Amma bütün bunlara baxmayaraq, hələ də qadınların işləməsinə müsbət yanaşmayanlar var. Qadının işi uşağa baxmaq, ev yığışdırmaqdır deyə düşünənlər təəssüf ki, qalmaqdadır. Buna görə də bir çox hallarda ailə qurduqdan sonra qadınların işləməsinə qadağalar qoyulur, yaxud özləri işdən çıxmaq məcburiyyətində qalırlar. Təbii ki, qadın əməkdaşı işə qəbul etməyə çəkinən sahibkarlar da var. Bəs belə hallara niyə hələ də son qoyulmur? Əmək bazarında cins balansını qorumaq mümkündürmü? Mövzunu Məryəm Hüseyn araşdırıb. Nə qədər evdə oturmaq olar? Mən də işləmək istəyirəm. Başa düşmədim, nə işləməyi? Nəyin çatmır?
Qadın evin xanımı olmalıdır. Qadınların iş həyatına atılması, kariyera qurması hələ də müzakirə olunan mövzulardan biridir. Təəssüf ki, bu fikir cəmiyyət tərəfindən bir mənalı qarşılanmır. Məncə ailə xanımı olsa daha yaxşıdır. Uşaqlarına daha çox vaxt ayırır. Kim işləyəndə istər-istəməz ucu alınmır. Qadın təbii ki, işləməlidir. Qadın evin və cəmiyyətin aparıcı qüvvəsidir. Qadın niyə işləməsin ki? Evinin xanımı olmalıdır. Şəxsən mən istəyərdim evimin xanımı olum, işləməyim. Çünki maaşlar çox aşağıdır. Qadın məncə işləməlidir müəyyən bir müddətdən sonra. Müəyyən müddətdən yox. Əgər hər hansısa bir qadın oxuyursa, diploma alırsa, təhsil alırsa, O üzrə də işləməlidir. Qadın güclü bir varlıqdır. O istədiyi vaxt hər şeyə zaman ayıra bilər, istər ailəsinə, istər kariyerasına. Gərə evdə qadın olsun ki, uşaqlarına baxsın, uşaqların tərbiyəsinə məşğul olsun. Yoldaşı yaxşı qazansın, həmin xanımı da həm xanım eləsin, ana eləsin. İşləməmək daha üstünlük verirəm işləməməyə. Amma halbuki mən elə gözümü açandan işləmişəm. Qadın evdə oturmalıdır, öz uşaqlarının, balalarının tərbiyyəsi ilə məşğul olmalıdır. Əlbəttə ki, qadın işləməlidir. İki dənə uşaq böyütmüşəm, həm işləmişəm, indi də işləyirəm. Məncə xanım evdə olmalıdır. Qadın həm öz kariyerasını qura bilər, həm işləyə bilər, həm də ailəsinə qayğı göstərə bilər. Bacarıqlı qadın onu edə bilər. Kimisi qadınların işləməyinə qarşıdır, kimisi bunun tərəfdarıdır. Qadınlar işləməməlidir deyən qadınlar da az deyil. Belə yanaşmalara görə, ölkədə işləyən qadın və kişilərin sayında fərq yaranır. Statistika Komitəsinin verdiyi məlumata görə, hazırda ölkədə muzla işləyənlərin sayı 1 milyon 700 mindən artıqdır. Onlardan 1 milyon, 50 mindən çoxunu kişilər, təxminən 650 minini qadınlar təşkil edir. Əksər hallarda ailə qurandan sonra qadınların əmək hüququ məhdudlaşdırılır. Qəhrəmanımız 22 yaşlı qadın da əvvəllər işləyib, evləndikdən sonra isə həyat yoldaşı buna icazə verməyib. Təhsilimi bitirdim, işləməyə başladım. İşlədiyim müddətdə də sonra evi sıxdılar, valideyn razılığı ilə evləndik. Mənim üçün problem yaratdılar, elə vəziyyət yaratdılar ki, mən məcbur oldum, işdən çıxdım. Ondan sonra mən ayrılıq qərarı verdim. Ayrılığından bir müddət sonra güclə toparlandım, işə başladım. Şükür Allaha da indi ayaqlarım üstündə rahat dura bilirəm. Qadınların işləməsinə qarşı çıxanlar onların ev işləri, övladları ilə məşğul olmasının daha vacib olduğunu əsas gətirirlər. Lakin məsələnin digər tərəfini də unutmaq olmaz. Çox təəssüf edirəm ki, hələ də belə insanlar mövcuddur ki, qadının işləməməsini təhrik edirlər. Qadınla və kişinin hüquqları bərabərdir, elə qanunda da belədir. Qadın öz hüquqlarından istifadə etməlidir. Elə bir qadağa qoyula bilməz, bu qanun pozuntusudur. 125 parlamentdə olan yerdən yalnız 22-si qadınlardır hal-hazırda. İcra hakimiyyətlərinin yalnız biri Naxçıvan Muxtar Respublikasında qadındır. Eyni zamanda heç bir nazir qadın yoxdur və biz istəyərdik ki, qadınlar da son sözü deməyə və ümumiyyətlə müəyyən bir proseslərdə bilavasitə iştirak etməyə və şərait yaradılsın. Gender və inkişaf üzrə ekspert Məryəm Məcidova hesab edir ki, yüksək vəzifələrdə çalışanların cins bölgüsünə nəzər saldıqda vəziyyət daha aydın formada ortaya çıxır. Burada qadın-kişi nisbəti daha çox pozulub. Kişilərin müəyyən sahələrdə qadından üstün olduğunu bildirilir və yaxud qadınların kişilərdən üstün olduğu bildirilir. Bu sadəcə bir növ səhv məlumat dalğasıdır. Elə bir şey yox. Biz həmən o inancları necə qıra bilərik? Nümunələrlə. Ki, baxın, bu xanım evlidir, bunun uşağı var, yoldaşı var və onlar hər ikisi bir-birinə dəstək olaraq, hər ikisi kariyerasında uğur qazana bilir. Amma unutmaq olmaz ki, son illər ölkədə qadınların ən yüksək vəzifələrə təyin olunması halları nisbətən artıb. Hazırda ölkənin birinci vitse-prezidenti xanımdır. Qadın Dövlət Komitəsi sədrlərinin sayı 2 nəfərdir. Amma hələ də nisbəti tam təmin etmək mümkün deyil. Məsələn, indi yerli icra hakimiyyətinə yalnız birinin başçısı qadındır. Əsasən, 3 fəaliyyət növü üzrə qadınların sayı kişilərdən daha çoxdur. Təhsil, səhiyyə və incəsənət. Çalışan qadınların yarısından çoxu məhz bu 3 sahədə cəmləşib. Əslində, bilirsinizmi, burada mən qeyri-adi bir şey görmürəm. Ona görə ki, qadının özünün, belə deyim ki, fiziologiyasında, quruluşunda bir analıq, öyrətmək, tərbiyə etmək olduğuna görə və təbii ki, həmin müəssisələrdə çalışanların da əksəriyyətinin qadın olması çox normaldır. Bəs niyə rəhbər orqanlarda çalışan qadınların sayı kişilərdən kəskin fərqlənir? Deputat Jalə Əliyeva deyir ki,
Daha yüksek vəzifelerde çalışan kadınların sayı evvelki illerden müqayisədə hətta artıb ve hazırda her şey olması gerektiği kimidir. Rəhbər orqanlara gəldikdə isə burada təbii ki vəziyyət biraz daha fərqlidir. Qadının öz təbiətində də bunun səbəbini görmək lazımdır. Çünki qadın kimdir? Qadın birinci növbədə belə deyək ki öz ailəsinin birinci növbədə xanımıdır. Azərbaycanda qadın və kişi bərabərliyi təmin olunur. Ən son statistik məlumata görə ölkədə 632 min nəfər qadın iqtisadi cəhətdən qeyri-fəaldır və evdar statusuna sahibdirlər. Qadın işsizlərin sayı kişilərə nisbətən 40% çoxdur. Bəzən işə götürənlər müxtəlif səbəblərdən kişi namizədlərə daha çox üstünlük verirlər. İşə qəbul prosesində qadınların ailəli, övladlarının olub-olmaması da nəzərə alınır. Qadın subaydırsa, onun evlənib işdən çıxa bilmə, ailəlidirsə, övladlarına görə işə əlavə vaxt ayıra bilməməsi kimi ehtimallar var. Bu da bir çox işə götürənlərə sərf etmir. Övladını tək böyütmək istəyən, böyütmüş qadın da 3 yaşa qədər əgər yaşı varsa uşağın həftəyə 35 saat işləmə hüququ qazanır. Buna görə də işə götürənlər adətən qadının övladlarının sayı və yaxud övladlarının yaşını soruşma məcburiyyətinə qalırlar. Lakin hamilə yaxud az yaşlı övlad anası olması qadınların əmək hüququnu məhdudlaşdırmaq üçün əsas deyil. Əksinə, bu onlara iş yerlərində əlavə üstünlüklər verir. Onlara xüsusi güzəştləri tətbiq etməyən işə götürənlər isə məsuliyyət daşıyırlar. Hamilə qadınların və 3 yaşına qədər uşağı olan qadınların hər hansı bir işə götürən tərəfindən işə götürülməkdən imtina edilməsi birbaşa olaraq qanunvericinin tələblərinin pozulmasıdır ki, bununla da bağlı həmin qadınlar pozulmuş hüquqlarına bağlı məhkəməyə müraciət etmək hüquqları vardır. Azərbaycanda 38 sahədə 678 iş yeri üzrə qadın əməyinin tətbiqi qadağandır. Qadınlara qadağan edilən iş yerləri arasında malqara kəsən, dalğıc, desant yanğın söndürən, təyyarələrə texniki xidmətlə məşğul olan mühəndis və texnik kimi ağır peşələr də var. Hazırda dünyanın 104 ölkəsində bu tip qadağalar mövcuddur. Eyni zamanda 29 ölkədə qadınların gecə növbəsində işləməsinə icazə verilmir. 18 ölkədə isə kişilərin öz həyat yoldaşlarının işləməsini qadağan etmək hüququ var. Lakin güclü, iqtisadi cəhətdən inkişaf etmiş ölkələrdə belə qadağalara rast gəlinmir. Ermənistanın sərhəd qüvvələrinin Paşinyana tabi olmadığını bu həftə Kəlbəcər istiqamətində demək olar ki, hər gün mövqeylərimizin atəşə tutulmasında gördük. Təbii ki, belə təxribatlar heç nə dəyişmək gücündə deyil. Azərbaycan öz torpaqlarına qayıdı və əbədi orada yaşayacaq. Kəlbəcərdə indi bərpa işləri, yol tikintisi, elektrik xətlərinin çəkilməsi prosesi gedir. Əməkdaşımız Aqil Uluxanlı bu həftə həmin əraziyə yollanıb. Əslən Kəlbəcərdən olan Aqil 30 il öncə cəmi 6 yaşında oranı tərk etmə məcburiyyətində qalmışdı. İndi 36 yaşında təkrar ora qayıdıb. Erməni vandallarının dağıtdığı evlərini də tapıb. Həmin anda keçirdiyi hissləri isə özünün reportajında izləyəcəyik. Gəlin baxaq. Hər dəfə bu lövhənin önündə dayananda Kəlbəcərə nə zaman qayıdacağımızı düşünürdük. İndi mən, Aqil Uluxanlı, bir Kəlbəcər sakini olaraq 29 il sonra doğma vətənimə gedirəm. İllər sonra vətənə doğru getmək hisslərini dəmir barmaqlıqlar arasında azadlıq üçün çırpına məhbus anlayar. Bir də bu hissləri operatorumuz Tural Fətullayev Cəbrayılda dağılan evlərində mənə müsahibə verərkən yaşayıb. Həqiqətən də gözəl, sevincli hisslərdir. Çox duyğulanıram, çox qürurlanıram. Bir inşallah Aqil qardaşımızın doğma yurdu Kəlbəcərə. 29 il bundan qabaq, bax, bu yoldan məcburi olaraq getdik. İrəlilədikcə, bir anlıq 1993-cü ilin məcburi köçü acı xatirəsi ilə məni boğurdu. İsti ocağın kənarında qızınmalı olan bir uşağın şaxtalı bir gündə qarlı yollarda olmasını xatırlamaq belə dözülməzdi. Amma enişli yoxuşlu, Dolanbac Murov dağ yollarında bu dəfə qəhrəman ordumuzun izi var. İgid Azərbaycan əsgəri, bax, bu Murov dağını qalxaraq erməni postunu darmadağın edib. Gördüyünüz hərbi texnikada ermənilərin məhv olmuş texnikasıdır. Bu
Bura erməni silahlı qüvvələrinin bunkeri olub və postları da burada yerləşir. Buradan mövqelərimizi atəş atdırdılar. Murovu aşaraq Kəlbəcər istiqamətinə nəhayət ki, keçdik. Sanki möcüzə dolu bir diyar bizə qollarını açdı. Bu məmləkətdə ilin 4 fəslini bir gün ərzində görmək mümkündür. Kəlbəcərin azadlığı hər kəsi sevindirdi. Amma mənfur düşmənin hiləsi yenə də ataları, anaları, bacıları, qardaşları gözyaşlı qoydu. Həmkarlarımız Sirac Abışov, Məhərrəm İbrahimov və Kəlbəcər rayon sakini Arif Əliyev bax bu yolda, susuzluğa gedən yolda şəhidlik zirvəsinə ucaldılar. İndi biz onların izi ilə Kəlbəcərə doğru gedəcəyik. Aparılan quruculuq işləri, eləcə də ermənilərin törətdiyi dağıntıları sizə ictimaiyyətə təqdim edirik. Kəlbəcər-Laçın avtomobil tuneli 1958-ci ildə Kəlbəcər rayonunun birinci katibi olmuş Verdiyev Səfər Xəliloğlunun rəhbərliyi ilə inşa edilərək rayon cəmaatının istifadəsinə verilib. Bu tunel 1992-ci ildə Laçın cəmaatının da xilas yolu oldu. Geldi 593 metrelik bir ilerleme yaptık. Yan taraftaki tünelimizde ise 397 metrelik bir ilerlememiz var. Çalışmalarımız gece ve gündüz sürekli devam etmekte. Tünelin öbür ucundaki Togana tarafında da çalışmalarımız sürekli devam etmekte. İnşallah 2025 yıllarında açacağız inşallah. Bugünkü güne göre bize verilen tapşırığın hamısını yerine getirmişik. 10 kilovoltlu, 35 kilovoltlu. Xəttlər tam qaydasındadır, çəkilibdir. Qarın sərt olmağına baxmayaraq, Kəlbəcər rayonu fasiləsiz işıqla təmin olur. Ən məşhur şeiri ilə bu günləri hər kəsin dilində əzbər olan şair Sücayətin dağırılmış evinin önündəyik. Sücayət, neynəyək? Bax, belə baxdı. Darıxma, hər şeyi həll edən vaxtı. Bir gün gülə-gülə qayıdacaqdı. Ağlaya-ağlaya köçən Kəlbəcər. Bəli, biz bu günləri bu dağıdılan, viran qalan Kəlbəcərimizdəyik. Dövlətimiz işğaldan azad olunan yerlərdə həyatı bərpa edəcək. Hətta tarixin izini itirmək üçün məhv edilən muzeylər də bərpa olunacaq. Bu ərazidə Kəlbəcər Tarix Diyarşünaslıq Muzeyi olub, tamamilə məhv ediblər. Yerlə yeksan ediblər. Buna səbəb Azərbaycan tarixi, Kəlbəcərin tarixini məhv etməkdir. Bu tarixi eksponatların məhv edilməməsinin səbəbləri də var. Güya bunlar onların tarixidir, onların özününküdür və özləri ilə aparılmamasının da səbəbi həddindən artıq ağır olması və ən əsası da vaxtın, zamanın
az olmasıdır. Tərtər çayı boyunca daşların hər 200-300 metrdən bir üst-üstə qoyulması diqqətimi çəkdi. Ola bilsin ki, onlar belə nişanlar qoyaraq aralarında torpaq bölgüsü aparıb. Ya da ki, niyyətlərində yenə də bir məkir dayanır. Ermənilər çayın sahili boyu qaya parçalarını üst-üstə qoymasının bir səbəbi var. O da tarixi saxtalaşdırmaqdır. Yəni, gələcəkdə iddia etsinlər ki, bu simvolik işarə onlarda olub və bu da həmin daşlar. Kəlbəcərdə xeyli sayda Alban tarixi abidələri var və bunlardan ən məşhuru Xudavəng məbəd kompleksidir. Buna bəzən Xudadəng də deyilir, belə adlandırılır. Məbəd 6-7-ci əsrlərdə Alban knyazı tərəfindən inşa edilib. 15-ci əsrdə isə bu abidə Alban knyazlığının dini məbədi olub. Bu da Alban kilsəsidir. Ermənilər bu tarixi abidələr vasitəsilə bu əraziləri özünküləşdirmək istəyiblər. Amma nə qədər də çalışsalar bu alınmaz. Çünki tarixi saxtalaşdırmaq qeyri-mümkündür. Müvəqqət ola bilər, amma əbədi ola bilməz. Çünki bu torpaqlar tarixi Azərbaycan torpağıdır. Kəlbəcərin hər bir addımı tarixdir. Ermənilər qədim tarixi özünküləşdirib, yeni tarixi isə məhv edirlər. Elə 1928-ci ildə İsti su bulağı ətrafında salınan İsti su sanatoriyası kimi. İsti su qəsəbəsindəyik. Ətraf tamamilə darmadağındır. Amma vaxt var idi burada turistlər axın edərdi. Vaxt gələcək, tezliklə bura turizm mərkəzi olacaq. Mədə, bağırsaq, hər bir şeyə yəni xeyir var. İlimizin 12 ayı Kəlbəcər turizmi ən gözəl yerdir, ən mənzərəli yerdir, ən gəzməli yerdir. Xaricə getməyə ehtiyac yoxdur. Bəli. Bura bizim evin girəcəyidir. Bu dəmircərdən belə deyək, tanıdım. Yadıma düşür, yəni oradan çıxanda 6 yaş, 7 yaşa keçmişdim də. Haradasa kino kimi, film kimi, sanki bir kitab oxumuşam. Bax, Kəlbəcəri mən elə xatırlayıram. Bu məhlə atamın bibisi gilin məhləsidir. Biz bibiyə mama deyirik, Hurzat mama girəm. Məhləsi də Allah rəhmət eləsin, yoxdur həyatda. Bu bizim qonşumuz Mədət əminin, Sura nənənin evidir və bax, bu bizim evdir. Bizim evdir. Darvazanı, böyük darvaza var idi. Darvazanı ermənilər aparıb. Və mənim uşaqlığım, dondurulmuş uşaqlığım bax, bu həyətdə, bu məhlədə, bu evdə keçib. Yəqin ki, qonaq otağı olar. Hatırlamıram. Və qonaq otağının evin içindən çıxan ağac. Qoz ağacı. Qoz ağacı Kəlbəcərdə çox uzun müddətə bitən bir ağacdır. Və artıq bu boyda ağac. Bu bilirsiniz nədən xəbər verir? İllərdən. Müzik 29 ildən sonra dondurulmuş uşaqlığımı axtarmağa gəldim. Kamran. Kamran, ay Kamran, haradasan? Gəl oynayaq. Gəl biraz, taş-taş oynayaq, dava-dava oynayaq. Gəl. Gör, uşaqlığını burada görə bilirsən, tapa bilirsən. Sağ tərəfdə də Əli günün evidir. Əli, sən haradasan? Nənə, sacını evdən tapdım. Evimizdən tapdıq, damdan yox. Bax, bu evdən tapdım. Bu nənəmin sacıdır. Bundan çox qonaqlar yola salıb, nənəm. Evimizlə vidalaşıb, atamın son mənzilə yola saldığı babamla qardaşımın məzarını axtarmağa getdim. Vandallar heyflərini nəinki evlərdən,
hətta daşa torpağa dönmüş insanlardan çıxdılar. Onların da son mənzillərini dağıtdılar. Qəbirsanlıq yerlə yeşsandı. Atamın verdiyi istiqamət üzrə axtarışlara başladım. Hələ ki tapmıram. Bu arada isə Kəlbəcərin milli qəhrəmanı Sərdar Səfərovun qəbrini ziyarət etdim. Kəlbəcərdə bizim qonşumuz olub. Qapı bir qonşumuz, Allah rəhmət eləsin. O vaxtı peşə borcunu yerinə yetirərkən ermənilərlə atışmaya girir və qəhrəmancasına həlak olur. Biri babam Baxşəliyev Kəmran, bu qəbir isə qardaşımın qəbridir. Ermənilər demək olar ki, qəbirsanlıqda bir daşı daş üstə qoymuyorlar, dağıdıblar. Bu bir vandalizmdir. Üzünü heç vaxt görmədiyim babamın və arını daşıdığım qardaşım Agilin dünyalarının dəyişməsini indi hiss etdim. Bilirəm, ruhunuz şaddır. Çünki işğal dövrü bitdi artıq. Tək-tək də olsa doğmalarınız ziyarətinizə gəlir. Əzizlərim, indi səbirsizliklə, elliklə gəlişimizi gözləyirsiniz. O gün də olacaq. Amma bağışlayın. Onu da deyim ki, hamılıqla gələ bilmirik. Çünki ötən bu illər ərzində sizə doğru gələn doğmalarımız oldu. Yəqin ki, ruhlarınız görüşüb. Torpaq altında olmağınızdan çox dağıdılan son mənziliniz bizi incidir. Abadlıq, quruculuq işləri sizə də çatacaq. Səbirli olun. Biz qayıdacağıq. Bəli, əziz tamaşaçılar, illərdir gözlədiyimiz məsələlərdən biri də orqan bağışlanması ilə bağlıdır. Hazırda yalnız ailə üzvləri transplantasiya zamanı donor ola bilər. Bu isə orqan köçürülməsinə ehtiyacı olanları çətinə salır, donor tapılmır, xaricə üz tutmalı olurlar. Amma qanunda edilən dəyişikliklərlə Azərbaycanda da orqan bağışlanması mümkün olacaq. Yenə də, amma yalnız bağışlanması, çünki bu orqan alverinə rəvac verə bilər. Bəs bunun olmaması üçün hansı dəyişikliklərə ehtiyac var? Yeni yaradılan etika komissiyaları orqan bağışlanması prosesinə necə nəzarət edəcək? Nərmin Mətləb qızının araşdırmasını izləyək. İsveçrədə dünyasını dəyişən hər bir şəxsin orqanları çıxarılacaq. Yeni qaydalara görə artıq bütün vətəndaşlar potensial orqan donoru hesab olunurlar. Yəni, ölümdən sonra orqanların götürülməsi üçün xüsusi razılıq prinsipi ləğv olunur. Yeni qanun orqan çatışmazlığını aradan qaldırmağa yönəlib. Bəs Azərbaycanda bu proses necə tənzimlənir? Bizim də buna ehtiyacımız var. Nə üçün hər zaman bizim alternativ donor hovuzumuzun əlimizin altında olmalıdır. Hər müraciət edən, canlı donor şansı olan, qaraciyər böyrək çatışmazı əziyyət çəkən hər hansı hər xəstənin canlı donor şansı tibbi parametrlərə görə uyğun olmaya bilər. Bu məsələ bizim qanunvericiliyimizdə 2020-ci ilin oktyabr ayında qəbul olunan insan orqan və toxumalarının transplantasiyası haqqında qanun ilə tənzimlənir. Lakin qanunda olsa da könüllülər hara müraciət etməli olduqlarından məlumatsızdılar. Qanunun tətbiq olması, reallaşdırmasında müəyyən çətinliklər var. Onun ən çox ehtimalda, ən çox səbəblərdən də biri budur. Bu qanunun ictimaiyyətdə təbliğatına ehtiyac var. İnsanlarda sanki bir qorxu var, bir insanlara başa salınır. İnsan öləndən sonra onun salamat orqanları nəyə görə kimisə də həyatını xilas edirsə nəyə görə verilməlidir? Heç vaxt vermərəm, nə də ərizəmi yazaram ki, öləndən sonra da verməyin. Niyə? İstəmərəm ki, parçalanım da belə deyək. Təbii ki, indi o yaşdan asıldı, indi vaxtı keçməsə orqanlarım, təbii ki, icazə verərəm, niyə də olmasın ki? Bu gözəl bir şeydir ki, kiməsə həyat versən, həmin o insanda sənin sayında yaşayır. Onsuz da sən dünyavı dəyişmirsən, bu orqanlar sənə lazım deyil. Şəxsin öldükdən sonra öz orqanlarını bağışlaması da bu şəxs sağlığında müraciət etməlidir, adı reyestrə düşməlidir. Dünyasını dəyişibsə, yenə də qeyd etdiyim kimi şəxs öz sağlığında könüllü razılığını bildirməyibsə, onun yaxın qohumlarının icazəsi olmalıdır. Bunun həyata keçirilməsi isə heç də asan proses deyil. Bu mərhələli və uzun bir prosesdir. İnsanın beyin ölümü həyata keçməlidir xəstəxananın reanimasiya şöbəsində. Orqan transport koordinatorlarına məlumat verilməlidir. Koordinatorlar hüquqi tibbi sənədləri eyni zamanda ailə görüşməsini edib, razılıq alınan sonra orqan transplantasiya əməliyyatı icra edən qrupa görüşməlidirlər ki, orqan transplantasiya əməliyyatı icra olunmuş olsun. Məsələ ilə bağlı qanunvericilik bazası olsa da xırdalıqlar bəlli deyildi. Tək qanunla işimiz bitmir. Bunun icrası üçün bizə lazım olan müəyyən məsələlər var. Hansı ki, meyid orqanlarının istifadə etməsi orqan transplantasiyası koordinatorluğu yaranmalı və koordinator sistemi qurulmalıdır. Artıq Səhiyyə Nazirliyi tərəfindən Nazirlər Kabinetinə müraciət olunub və bu yaxınlarda
Orqan Transplantasiya Koordinatorluğunun ştatları, ştat cədvəli, onun iş prinsipi bəlli olacaq. İcra edən orqan kim olacaqsa, artıq onlarda qanun artıq bu ildən qüvvədədir. Mən hesab edirəm ki, bununla bağlı artıq nazirliklərin səhifəsində belə bir şey olmalıdır ki, insanlar ki, bununla bağlı məlumat alsınlar. Ya nazirliyi, təbii, icmari, tibbi sığorta, onlar maraqlı olmalıdır ki, orqan transplantasiyasından bağlı donorluq yayğın olsun. Qeyd edək ki, heç bir halda orqanın verilməsinə görə hər hansı bir pul tələb olunur. Bilməz. Transplantasiya əməliyyatını icra edən həkim burada hər hansı alqı-satqı məsələsi olduğunu aşkar etdiyi təqdirdə əməliyyatdan mütləq imtina etməlidir. Dəyişiklər təbii ki, orqan donoruna ehtiyacı olan bir çox ağır xəstələrin dərdinə çarə olacaq. Dərdinə çarəni türkə çarələrdə axtaranlar hələ də qalmaqdadır. Əlbəttə ki, burada həqiqətən faydalı olan müalicə üsulları da var, amma heç bir halda həkim müayinəsi və məsləhəti olmadan hansısa müalicə aparmaq yol verilməzdir. Faydadan çox təbii ki, zərər verə bilər. Bəs insanlar niyə hələ də psixoloq əvəzinə çıldağa, lor əvəzinə köpçüyə, travmatoloq əvəzinə sınıqçıya üst tuturlar? Onları buna vadar edən səbəbləri əməkdaşımız Şəfəq Samet üzə çıxarmağa çalışıb, gəlin izləyək. Qorxusu olan bəzi insanlar çıldağa gələrək bu narahatlıqlardan azad olacağını düşünür və buna inanır. Bəs bu doğrudurmu? Ümumiyyətlə, çıldaq, türkə çarə bizə necə təsir göstərir? Bakının Kubinka adlanan məhəlləsindəki çıldağa gün ərzində çoxlu sayda insan gəlir. Bu ocaqda yaşayan və çıldaq edən Raisə xala 1971-ci ildən evlənib gəldikdən sonra çıldaq etməyə başlayıb. O, bunu qaynanasından öyrənib. Deyir, bura hər yaşda insan gəlir. 6 aylıqdan tutmuş 70-80 yaşa qədər. Onların qorxuları da bir-birindən fərqlənir. Adam var qaraciyərinə təsir edir, sarılıq olur. Adam var kəkilliyir, dili tutulanı gəlir, ayağı dizi tutulan gəlir. Belə hər adam var deyir ki, elə bir dalımca kimsə gəlir, xoflanıram. Gəlir buradan gedəndən sonra yaxşı olur. Bir zəlzələ vaxtı o qədər adam gəldi ki, bura biz çatdırmırdıq eləməyə. Amma belə həmişə adam çox gəlir. Dünyada yaxud ölkədə hər hansı bir təbii fəlakət olursa, bundan qorxub çıldağa gələnlərin sayı artır. Elə COVID-19-un yeni tüğyan etdiyi vaxtlarda da bu say artıb. Çox gələn var idi, daha çox. Özə əsasən stres deyirdilər. Sonra deyirlər, panik atakadır. Bu panik atakanı özü qorxuludur. Gəlirlər, buradan keçir, çıxıb gedirlər, yaxşı olur. Bu da bir şərq müalicəsidir. Necə var Çində, Tibetlərdə, Koreyada, onlar iynə ilə eləyirlər. Biz də bununla pambıq parçadır, pambıq parçanı büküb eləyirik oynaqlara. Bu oynaqlarda nervləri sakitləşdirir. Türkiyə çarəyə aid edilən müalicə üsullarından biri də çöp çıxarmadır. Az qala hər məhəllədə çöpçü adı ilə tanınan bir şəxs olur. Uşaqlar özlərini narahat hiss edəndə valideynlər çöp qalmasından şübhələnir. Bəs çöp nədir və o harda qala bilər? Anginanın altında defekt kimi balaca deşik olur çox uşaqda. Amma yəni hamıda da qalmır da bilirsiniz. Orada gedib düşəndən hər şey qalır. Balaca vaxtı bir də görsən ki, ləmək körp uşaqda qalır. Nə bilim, yasığın tükündən qalır. Qızdırma verir, göz balacalaşır, ağızdan iyi gəlir. Boğazda yemək qalıqlarının toplandığı bu boşluğu bağlamaq mümkün deyil. Lakin özlərini çöpçü adlandıran və bundan istifadə edən bəzi işbazlar bu yolla da yaxşı pul qazanır. Deyilər ki, bağlamaq var, bağlamırsınız. Mən yəni o necə bağlamaq olar indiki zamanda, indiki vaxtda qarıya tüpürürlər, bir kürsədə bağlayırlar qoltuğuna 150 manat, 200 manat pul alırlar. Yəni mən cərrah deyiləm, bir şey deyiləm, onu necə bağlamaq olar? Yəni aldatmaq üsuludur da o. Lakin insanlar arasında çöpçülərə inam kifayət qədər yüksəkdir. Bəzilərinin türkiyə çarə üsulları arasında ən çox razı qaldıqları metod da elə çöp çıxarmadır. Çöpçülərə hə, qardaşım nəvələrini aparıblar, həqiqətən də inanırlar onlarda. Nəsə çıxıb oradan və uşaq rahatlaşıb. Bunu aparmamışam, amma balaca qızımı aparmışam, xeyrində görmüşəm. Yemək yemirdi, qaytarırdı. Amma aparandan sonra düzəldi, yemək də düzəldi, qaytarmağı da düzəldi. İnanmırdım, amma apardım, gördüm də indi ona görə. Bilmirəm indi inanmaq inanmayaq, amma mən fakt gördüm də xeyrini. Çıldağa bilmirəm, ancaq ki çöpçüyə hə inanıram. Həmişə uşaqları aparmışam, çöpü çıxartandan sonra yaxşı olublar. Yəni soğuda nəvələrimi aparmışam, yenə hələ.
Valideynler sınayıb razı qalsalar da, həkimlər bu fikirlərlə razılaşmır. Çöpdür, sınıqçıdır, türkə çarələrdir, boğaz silinməsidir. Bunlar həmişə olub, var və olacaq yəqin ki. Amma çöp dediyimiz şeyin nə qədər elmə əsası var, buna bir baxmaq lazımdır. Çünki Azərbaycandan başqa heç bir Avropa ölkəsində, Amerikada, heç bir yerdə bu haqda heç bir yazı belə keçmir. Bunun heç bir araşdırması, heç bir elmə əsası yoxdur. Həkim deyir ki, çöp deyə adlandırdığımız yad cisim var və onun qalması üçün boğazda yer də var. Lakin bu o demək deyil ki, valideyn birbaşa çöpçüyə müraciət etməlidir. Bu qədim üsuldur. İndi isə xüsusi aparatlarla bədənin hər bir nöqtəsindəki narahatlığı tapmaq mümkündür. Biz hansı dövrdə yaşayırıq? Artıq müasir dövrdəyik və bizim xüsusi endoskoplarımız vardır. Hansı ki, bu çöp qalıb dedikləri yeri tam rahatlıqla həm özümüz görürük, həm ekranda valideynlərə göstəririk. Yəni belə bir durum varsa, zaten biz onu görəcəyik və göstərə də biləcəyik və daha sonrasında da müdaxilə edilməsi gərəkirsə, bunu biz özümüz edəcəyik. Bütün müalicə sistemləri nəzarət altında olmalıdır. Bunun ancaq və ancaq ali təhsili tibb işçiyəni həkim həyata keçirməlidir. İxtisasda həkim. Yəni dünyanın hər yerində bu cürdür. Bəzi məsələlər dəqiqləşməlidir, bəzi məsələlərdə konkret qərarlar verilməlidir. Həkimlərin çöpçülərə qarşı belə fikirdə olmasının ən birinci səbəbi də onların çöpü çıxarmaq üçün tətbiq etdikləri üsuldur. Onlar burundan üfürməni gigiyenik hesab etmirlər. Yəni, mən təsəvvür belə etmək istəmirəm ki, üfürdüyü zaman burnuna və ya boğazına uşağın çöpçü, o zaman hansı xəstəliklərə yoluxa bilər bu uşaq? Bütün yuxarı tənəffüs yolları infeksiyalarına yoluxma ehtimalı var, vərəmə yoluxma ehtimalı vardır. Çünki qarşımızda çöpçü adını daşıyan şəxsin hansı xəstəlikləri olduğunu biz bilmirik, təxmin etmirik. Dünya təcrübəsinə nəzər salsaq görərik ki, müalicə metodları kimi çöpçü yaxud oxşar fəaliyyət göstərənlər olmasa da, onlar bitkilərdən olduqca geniş faydalanırlar. Elə səhiyyədə də, dərman hazırlanmasında bəzi bitkilərin, çiçəklərin rolu böyükdür. Bitkilərlə müalicə, bitkisəl müalicə deyək ki, bugün çox geniş yayılıb. Hətta alternativ kimyoterapiya, kimyəvi terapiya da var. Dünyanın bəzi ölkələrində artıq bu istiqamət işlər gedir. Nəzərə alsaq ki, bəzi kimyəvi preparatdan özləri bitki mənşəlidir. Azərbaycanda xeyli dərman bitkiləri var ki, bunlardan müalicədə istifadə olunur və istifadə oluna bilər. Bitkilər təbii, qurudulmuş halda yaxud ədviyyat kimi yeməklərdə istifadə olunmaqla yanaşı, maye halında da qəbul edilə bilər. Ədviyyat satıcısı Abdülqadir deyir ki, insanlar ağrılarını, narahatlıqlarını deyərək onları sağaldacaq otlar almaq istəyirlər. Hal-hazırda ən çox satılan, yəni təzyiq üçün, əsəb üçün, milisada göymüşəşdir. Sonra arıqlamaq üçün, həzm üçün otlar var. Onlar ən çox alınır. Acılıq otu dəvə gözlü deyilir, ən çox alınır. Ən çox bir dəqiq alınan bitkilər olar. Bir də vitamin C mənbəyi olan it burnu alınır. Pandemiya zamanı dərman vasitələrindən uzaq duran bəzi insanlar türkə çarə metodları ilə yanaşı təbii otlarla müalicə üsuluna da yönəldilər. Zəncəfil alınırdı, zəncəfil. Bu hindi, sonra təmiz sarı kök. Bunlar daha çox istifadə olunur. Çay kimi yox, adi suda dəmlənib içilirdi. Ən çox udhindi təsir edildi COVID-ə qarşı. Udhindi, zəncəfil, yəni ən çox onlar alınır. Bizə adi görünən, çəmənlikdə, meşədə, dağın ətəyində yetişən bu bitkilərin faydası saysızdır. İllərdir bitkilərin faydalarından danışan, insanları təbii otlarına müalicə edən fitoterapevt Arif Qurşumov isə düşünür ki, müalicəvidir deyib hər bitkini qarışdırmaq olmaz. İnsanlarda olan simptomlara, hər kəsin öz orqanizminə görə bitki müalicəsi təyin edilməlidir. Bitkilərin hər növü var, elə bitkilər var, qan axma verə bilər. Onu bilmək lazımdır. Misal üçün, mədə xorası zamanı ya da qadın xəstəlik zamanı dəxtarxunu, götürək kəkli qotu ya da acı yovşan içmək qəti qadağandır. Əsas hamiləlik zamanı bir də ki, 3 yaşını uşaqlar üçün. Daha çox qurt problemi, yaxud böyrək, qaraciyər xəstəlikləri zamanı dərman qəbul etməyənlər bitki tərkibli mayələr qəbul edir. Belə pasiyentlər arasında cavanlar da az deyil. Həkim Arif Qurşumovun bir sıra xəstəliklərin müalicəsi üçün tövsiyə etdiyi bitkilər var. Yonca, qara qınıq, ballı nanə, ada çayı, bir də gülün baharı. Qadınlar üçün 50 yaşından sonra ən faydalı bitkilərdir. Gündə 3 dəfə yeməkdən 30-40 dəqiqə içmək məsləhətdir. Ən geniş yayılan xəstəliklərdən biri olan qurdun müalicəsi üçün isə toz ağacı yarpağı, acı yovşan, solmaz çiçəyini dəmləyib içmək bu problemin aradan qalxmasına kömək edir. Bitkilərdən xeyir tapmaq, faydalanmaq yaxşı olsa da, ilkin müayinə, həkim yoxlanışı vacibdir. Şəfəq Samet, Sultan Məmmədov xüsusi olaraq diqqət, efir üçün.
Odur ki, ehtiyatlı olmaq lazımdır, çünki hansısa köhnə inanclar kiminsə sözü ilə aparılan müalicə çarə əvəzinə dər gətirə bilər. Hər işi öz mütəxəssisinə havalə etmək. Elmi və sınanmış üsullardan istifadə ən doğru yoldur. Hər birinizdə can sağlığı arzusu ilə sizinlə sağollaşırıq. Növbəti həftə görüşənə dək. Bazar günü 20:30-da diqqət efiri qaçırmayın. Hələlik.